Cavadxan və Kazmovski küçələrinin kəsişməsində yerləşən bu çox mərtəbəli binanın 10-cu mərtəbəsindən ehtiyatsızlıq nəticəsində yıxılaraq yerə düşdüyü bildirilən 13 yaşlı gənc yeniyetmənin əslində özünə qəsd etdiyi söylənilir. Hadisə gecə saatlarında baş verib. Yaxınlıqda yaşayan qonşular deyirlər ki, 7-ci sinif şagirdi olan qız binanın 1-ci mərtəbəsində yerləşən uşaq bağçasının damına düşüb. Səhərisi işdi, mənim bacım gəldi, burada işləyir. O gəldi, dedi ki, 13-dən 14-dən qız özünü axşam atıb, düşüb yerə. Keçid dövründə olan gənclər daim psixoloji gərgin olan mühitdə olur və nəhayətində onda psixoloji yorğunluq, bezginlik yaranır. Həm də düşünün ki, diqqət onun üzərinə deyil, daima münaqişədə olan valideynlərin bir-birinə doğru olur. Təəssüflər olsun ki, valideynlər bu sözləri çox da ciddi almırlar və biraz da burada egoizm faktoru rol oynayır ki, valideynlər egoist yanaşırlar bu duruma. Qeyd edək ki, faktla bağlı Binəqədi rayon prokurorluğunda cinayət işi açılıb, araşdırmalar davam etdirilir.